Məhəmməd Rza və İlahə İbad qızı. Bu mənzildə yaşayıram. Hal-hazırda qeydiyyatda buradayam. Ev veriblər bizə. Birinci dəfə, ilk dəfə 70 kvadrat vəd eləmişdilər. Amma 60 kvadrat ev verdilər. Özünüz də gördünüz, çəkdiniz. Buranı da çəkirsiniz, görürsünüz də. Özünüz hər halda görürsünüz ki, necə böyükdür. O evlər isə kiçikdir, çox kiçikdir. Bax, burada telefonumuz var. Qoymadılar telefonumuzu aparaq, hələ ki... Sizi köçürəndə, yəni bu şərtləri bildirmişlər sizə əvvəldən? Yox, bildirməmişlər. Sizi kim köçürdü? Bizi Gilan. Gilan deyib də, evi icra başçısı. Yəni bu köçürmə birbaşa rəhbərlik kimi eləyib? Yəni siz, kim sizinlə danışıqlar aparıb? Süleyman Mükayi. Süleyman Bey kimdir? İcra başçısı. Sizə nə vədlər verib köçürtmüşdü? Səbəb nə göstərib köçürtmüşdü evlərinizdən? Qəzalı vəziyyətdə olduğuna görə əvvəl 70 kvadrat vəd etmişdi kirayə çıxarılan sakinləri, qol çəkilənlər, müqavilədə, ondan sonra dəyişdirdi. Yəni şərtlərə əməl eləmədilər? Yox. Bəs müraciət elədiniz bununla bağlı ki, qaydasını qoysunlar, yoxsa necə? Elə ancaq icraya getmişik də. Onlar da ki? Məsələn, mətbəx mebili vermədilər bizə vəd etdikləri kimi. Mətbəx mebilini çıxartdılar. Evlər hal-hazırda nəm çəkir. Bu dəqiqənin özündə həqiqin nəmləri yadımdan çıxdı da sizə göstərim. Bir də 10% deyirdiniz. Nəsə belə bir şey. Evimizin ya bu kvadratı nədir? Ondan əlavə 10% artıq 10 kvadrat artıq şirkət verirdi. 10 kvadratda prezidentin hədiyyəsi. Bəs o şərtə əməl olundu? Yox. Əməl eləmədim. İndi neçə kvadratda yaşayırsan əvvəlki nisbətən? Dəqiq bilmirəm, 59 olardı. Bilirsiniz necə? Aha. Deməli, qamışda 3 otağı kvadrata vururlar. Koridor, ayaq yolu, kuxnanı kvadrata vururlar. Amma indi bizə verdikləri mənzildə çölün balkonu da kvadrata vururlar. Çölün balkonu da kvadrata. Biz də ekspertiza tələb edirik. Gəlsinlər buranı da çəksinlər kvadratını. Obşuluqda, yəni orada necə ayaq yolu da gedir, hamam da gedir kvadratın içində. Buranı da kvadrata vursunlar. Aparıb bizə verdilər, mənzildə kvadrata vursunlar. Görsünlər, eynidir. Əslində prezidentin qərarı var. 10% artıq verilməlidir. 10%, 10 kvadrat yox. 10% artıq verilməlidir. Amma biz də 10% artıqını görməmişik. Digər... Yəni burada necə? Evin içi obşuluqda kvadratın gəlib ölçüsünlər, oranı da ölçüsünlər. Təxminən bu problemlə neçə ailə əziyyət çəkir? Bir ildir də, elə. Yox. Neçə ailə? Neçə bina, neçə ev sakini? 108 ailə. 108 ailə. Yəni siz burada yaşayanların hər biri bu problemi yaşayır da hazırda. Bəs sizdə məsələn konkret hansı problem var? Elə o kvadratura problemi. Yəni sizi də aldadıblar düşünürsünüz? Hə, düşünmürəm, elədir. Bilirsiniz, ailə çoxdur. Ailə çoxdur kvadrat lazımdır. Sözü, köhnə evimizdə, qamışda, ən azından. Mən iki ailəyəm, iki ailə. Mən o qızım, iki uşağınla mən, böyün sabah onun oğlunu böyüdür, əskəriyə yola salmalıdır. Mən qonağım gələndə, mən xunuya döşəyə yatıram, koridorda yatmıram ki, qonağım tuvalətə gedəndə məni görməsin. Mən xunada yatıram və ailəm çox böyükdür. Otaqlar balacadır, sığışmır biz evdə. Yoldaşı müharibə veteranıdır, yarımcan xəstədir. Özüm şəkər xəstəliyəm. Kiçik qızım epilepsiya xəstəliyidir. Yəni, çox balacadır, otaqları çox balacadır. Bu məsələ bu cür davam eləyərsə, yəni, neynə mə fikiriz var? Kimə müraciət eləmək? Yoxsa... Para lazımdır. Para lazım eləyirik. Yəni, ki, səsimizə səs verən tapılacaqdır. Yəni, kimdən kömək gözləyirsiniz ki? Əlbəttə ki, də prezidentimizdə başqa kimdən? Cənab prezidentdən. Prezidentdən başqa heç kim. Başqa hanımdan. Bacağımız bir yer yoxdur. Mehriban xanımdan. Bizə dəstək olsun, bizə nəzarət eləsin. Vaxtında çünki o qarşı evlərimizi qayırdı. Sənədsiz necə? Qarşı yaşayıram, sənədsizəm. Niyə mən sənədsiz olum? Sənədlər də verməyib ya. Xeyir verilməyib, 2 ildir. Əsas nə gətirirlər? Qanuniyyətə tabə olmurlar. Cənab prezidentin qanuniyyətə tabə olmurlar. 2 aydır qanun çıxardıb ki, sənəd olmadı. Niyə mən sənədsiz yaşamalıyam? Hansı əsasla vermirlər? Vermirlər də, deyilə bu gün olacaq, sabah olacaq. Bizim binamız hələ tam oturulmuyub da qeydiyyata. Ona əsasən bizim də vermirlər. Təxminən nə vaxtdan deyirlər? Heç vaxt bilinmir. Bilinmir. Necə o göy binalar eləcək sənədsiz qaldıq? Eləcək də biz. Biz sənədsizik. Sabah mənim yaşlı anam var. Bu gün var, sabah yoxdur. Mənim 38 yaşım var, 40 axlamışam. Sabah mən küçədə qalmalıyam. Anam rəhmətə gedir, müqabiliyə o qol çəkib. Sabah o
rəhmətə gedir, mən qalacaq küçədə. Niyə mən qalmalıyam? Sənədim yox. İşıq pulunu vurdular. Yaşayan heç bir ay mən yaşamadım. Mənə götürdülər 234 manat vurdular belmə. Niyə mən onu mən necə ödəyim? Kasıb adamam. Bir tək anamın pensiyası ilə mən dolanıram. 234 manat mən necə ödəyim? Hələ də borcum qalıb mənim. Gəlirdi ki, mən o pulu verə bilmirəm, ödəyə bilmirəm. Bizə bizim səsimizə səs versin. Mehriban xanım, hörmətli prezident, cənab prezident, bizim səsimizə səs versinlər. Mən sənədçiyəm. Mənim narazım qardaş budur ki, mən sənədimi istəyirəm. Mən işıq pulunu ləğv eləsin. O qədər mən işıq pulu harda mətrum? Mən yaşamamışam. Mən özə, necə də istifadə eləməmişəm onu. Və mənim də belə bir neçə ailənin o problemi var. İşıq pulu da bizim belimizə yüklənilib. Və sənəd, heç birimizin sənədi yoxdur. İki ildir şəxsən mən yaşayıram, mənim sənədim yoxdur. Yəni sənəd problemi, bir də evin kvadrat məsələsi bütün qonşularda var bu problemlər. Yəni eyni problemdir. Sizdə bəs xanım hansı problem? Bizdə də kvadratura çoxdansa qalır. Mən 8 nəfər həmin gördüyünüz kvadratda yaşayıram. 8 nəfər? 2 gəlinim, 2 oğlum, 3 nəfər bir gözəl. Yəni necə çətin deyil o evdə yaşamaq? Bəlkə çətindir. 8 nəfər gördüyünüz o kvadratda nədir yaşayır? Bilirsiniz. Ya bunu rəhbərlik bilirdi, yəni müraciət edib demişsiniz hər halda. Əşi, deyirik, nə bilim, valla, hələ ki, bir müsbət cavab yoxdur. Çoxdan müraciət eləmişsiniz? Hərdən eləyirlər, nə bilirsiniz, bu yığışırlar sakinlər, prezident aparatına gedirlər, prezident aparatının heç kamerasına qoymurlar sakinlər düşsün. Sıraz onları yox edirlər, aparırlar, nə bilim, bağ aparırlar, har aparırlar, yox edirlər. Siz getmişsiniz prezident aparatına müraciət? Bunlar gedib, mən getməmişim. Kim gedib, orada kim olur? Yəni, gedənlər var da, gedənlər var. Yəni, heç prezident aparatının qapısının içərisində bıraxmırlar. Da belə olmaz da, yəni ki, olmaz. Yəni, müstəqil dövlətdə yaşayırıqsa fikirlərimizi çatdırmaq da yəqin ki, müstəqildə. Yəni, hər bir insan öz fikrini müstəqil şəkildə çatdıra bilər. Bəs siz bu problemdə konkret günahkar kimi görürsünüz? Yəni, kim bu məsələ? Cilan. Cilanı görür. Çünki ən azından kvadrata uyğun verərdir. Yenə deyirəm, prezidentin qərarı var ki, 11% artıq verilsin. Amma bizdə 11% artıq yox. Yenə deyirəm, gəlmişsiniz, Cilan da orada nümayəndə göndərsin, prezident aparatından da nümayəndə gəlsin, icra hakimiyyətindən də gəlsinlər. Gəlsinlər, obşuluqda çəksinlər kvadratı. Obşuluqda, koridor çıxmamaq şərtindən, kuna çıxmamaq şərtindən, ayaq yolu çıxmamaq şərtindən. Obşuluqda çəksinlər, getsinlər, verdikləri evi də çəksinlər. Çək görsünlər ki, kvadrat uyğundur, yoxsa yox. Biz onu tələb edirik. Bax, hamam tuvalet bir yerdə. Bax, bundan da narazı yox. Hamam tuvalet orada bir yerdədir. Bu hansı zəmanədir ki, hamam tuvalet bir yerdə olmalıdır. Ondan sonra, bax, telefonum var, internetim var burada. 158 manata internetlə telefonu çəkirlər. İcazə vermirlər ki, bunu aparaq ora. Nəyə görə, ola-ola nəyə görə aparmalıyım? Bunu niyə təhvil verməliyim? Vaxtikən mən bunu çəkdirmişəm də evimə. Niyə təhvil verməliyəm poçta? Apararam da evimə. İcazə vermirlər. 15-20 gündür mən köçmüşəm ora. Görürəm ki, damofon işləmir. Zəng olub, 18 manat borcunuz var. Damofonu mən yaşamaya-yaşamaya damofonun pulunu yükləyiblər. Ev verilən gündən yükləyiblər ki, pulu ver, açılsın. Açmırlar. Deyirəm, mən 15 gündür də köçmüşəm. Yəni, onun adiyyəti orqan var da, başqa yer baxır. Mələ, ona problemi baş salmışsınız. Gilan onun üstə atır, o ki, damofona ki, kim baxır, onun, o həmin adam da gilanın üstə atır. Yəni, bax, belə qalmışam arada. Biz də deməli, iki ailə, mən Murad və Rəfqə, iki ailə birinin içində yaşayırıq. İki ailə bir evdə yaşayırıq, deməli, gəlinim, oğlum, uşağı, bir də mən oğlum, bugün sabah əsgər gedən balaca oğlum. Bir evdə yaşayırıq, üç otaq darısı qaldı. Yaşamaq mümkün deyil. Qapılara barmağınla belə edirsən, qapılar çökür içəri. Qapılar konserva qutusuna oxşayır. Polu silirsən, plintuslar ilişir pol ağacına, gəlir adamın üstünə. Aboylar gəlir adamın üstünə. Bütün nəmişlikdir. Yaşamaq mümkün deyil. Allah canını sağ eləsin, cənab prezidentimizin. Bizə ev verib. Allah köməyi olsun. Kəmaləddin bəyində köməyi olsun, evi tikib. Amma biz bilmirdik ki, bu dərəcədə darısqal ev tikiləcək.
Ya razılaşmazdınız bir-birinizlə? Heç cürə razılaşmazdıq. Məsəl üçün, mənim balaca oğlumun 19 yaşı var. Əskərlik gedəcək bugün sabah. Gələndən sonra evləndirəcəm. Məcbur ki, gedib kirayədə qalsın. Mən özüm 300 manata qulluq eləyən adamam. Mən nətərmə o. İndi də o uşaqları heç işə götürmürlər ki, getsin işləsin, ailəsini saxlasın. İki dənə oğlum, ikisi də işləmirlər. Dolanışımız pis vəziyyətdədir. Bilmirik ki, hansını düzəldək. Qapıların ikisi də sınıb. Bir skvaznakla qapı çərçivəsindən çıxıb adamın üstünə aşar. Bax, belə bir vəziyyətdə bizim üçün ev tikiblər. Bu qədər. Başqa başqansiyamız var? Ha, bizim 2015-ci ildə postumuz yandı. 2015-ci ildə. Bəli, 2015-ci ildə. Hamısı yandı. Mənim hər şey yandı türkü məsələ. Bir dənə manat çatıb mənə kömək eləmədi. Heç nə. Gətirdi mənə boş. Elə adamlara gətirdi, verdi ki, şeylə dolu. Amma mən getdim dedim, mənə paylaşdı, deyə onu yox. Mənim evim yanı var hər şey. Mən pensiyoner adamım, özü xəstə ikinci qrupa. 10 dəfə getdim ki, mənə ikinci mərtəbədə, aşağı mərtəbədə mənə ev ver. Mənə lağa qoydu, güldü. Amma orada kim güldü? Elə katib özü hamısı. Katib adın, familiyasını deyin. İcrada bir kişi vardı. Bu nə adını tanımadım qrupa. Ya, icranın başçısından, yəni müavinlərindən yoxsa orada bir kişi vardı, o da. Zat Rəsabesdə oturardı. Dedim ki, siz bilirsiniz kimdir həmin adam? Bizim. Ya, xanıma xanıma gülən adam, lağa qoyan adam bilirsiniz kimdir? Gətir mənə xahiş elədim. 10 dəfə getdim, dedim ki, xahiş edirəm. Mən qalxa bilmirəm, gözüm yaşıyor. Xəstəyəm, 8 dəfə əməliyyatım. Mağaqatı, morusan, qız kimisən. Bu da bunun üçün söz. Mən onu nə deyib, durdum, ağlaya-ağlaya durdum, çıxdım, gəldim. Onu görüm, balalar da mənim kimi olsun. Həmin adamın soyadın bilmirsiniz kimdir? Allah haqqı tanıma. Vəsitəsini də bilmirsiniz? Nə? Vəsitəsini, nə işləyir? Rəzəbətdə düşdüm. Burada bazadadır. Tuvaletin yanındakı nədir? Hasankovə. Hə, orada oturur. Onun sonra nə o icrada oturur orada balaca. Getdim nə qədər, Mehribana neçə dəfə getmişəm, o bizə, hayt, bütün Bakının hər yerlərdə ərzə gəlirdi, çırp, gedirdi Zibriyac, ərzə gəldi, çırp, gedirdi Zibriyac. Peki, mən 2015-ci il martın 12-sində bizim korpus yandı. Biz qaldıq çöllərdə. Hər bütün evimiz, eşimiz yandı. Kvartirada, orada, burada, axıda gətdilər, yerləşdirdilər. 3 otaqlı ev verirlər, baxır, balaca-balaca. 8 adama da 3 otaq, 5 adama da 3 otaq, 3 otama da 3 otaq. Belə-belə, nə bilir olur. Bu evləri biz Plan Holding verib bizə köhnə evlərimizin əvəzinə. İcra hakimiyyəti yoldaş Süleyman familiyasını heç bilmirəm. Süleyman Mikailov. Mikailov, hə. O iclas elədi, dedilər ki, ev verilir də sizə. Biz də getdik, başlanıldı tikilməyə evlər. Ondan sonra... Hansı şərtlərlə verildi? Hansı şərtlərlə? Dedilər ki, eviniz neçə kvadratdır? O kvadrat 10% də elə bir şirkət verəcək sizə. 10 kvadratda prezidentin hədiyəsidir. Hesab evlərinə görə verildi. Qəzalı vəziyyətdə olduğuna görə. Köhnə evlərin ünvanı necə idi və bura necə gedir? Köhnə evin ünvanı Seymur Orucu, bina 31, mənzil 2-də yaşayıram. Yəni, orada yaşamışam. Ondan sonra bu ev verildi bizə. Hal-hazırda evim yerindədir. Yəni, sökülməyib evimdə. Gedərik, lapsitəsə çəkərsiniz, görərsiniz. Özünüzdə ki, həqiqətən də evlərimiz çox balacadır. Bu mətbəxtdir. Neçə nəfər yaşayırsınız bu evdə? Bu evdə oğlum, iki oğlum, yoldaşım, özüm, qızım da bura propiskadır. Bir dənə də uşağı var da. Yeri gələndə... Əslində qalanda qızım da bura piskadır. Yəni, mənə ev verilməli idi, böyük verilməli idi əslində qalanda. Çünki burada mən qeydiyyatla yaşamışam. Köhnə evimdə qeydiyyatım var, evimin sənədi var, orderi var. Amma qanı eləmir də, mənim oğlum evlənməli. Müraciət eləməlisiniz boyundan bağlı. Mən hara gətirim, bir dənə baxın siz. Müraciət eləməlisiniz boyundan bağlı harasa. Yox, eləməmişik. Ya icra başçısına? İcra başçısına getmişik, deyir ki, budur. Kim deyir?
Hamıdır, elə icra başçısı, yani icra şirkətdir. İcra başçısının, başçısının şəxsən xəbəri var məlumat? Bəli, bəli. Yəni Süleyman Mükəllim? Bəli. Amma heç bir tədbir görmür də belə yox, çıxır? Yox, yox, yox. Aha. Bax, oğlum evlənməlidir. İndi görürsünüz də özünüz. İndi sabah mənim evlənməli oğlum var. Hara gətirim mən onu, gəlmiyəm. Yəni bütün bu məhəllədə yaşayan sakinlər eyni problemi yaşayır hazırda? Hamı, hamı, hamı. Görürsünüz də otaqları balacadır. 5 dənə qonaq, bax, təzə ev almışıq da. Bütün qohum ağrəbə hamı deyir ki, gələk ev gördüyə elə, ev gördüyə gələk. Mən hara yerləşdirim, bax, özüm fikirləş.